Salam, hər vaxtınız xeyir. Gözəl SNTV izləyiciləri, mən Maksud Mahmudov, həmişə kimsin qarşınızdayam. Əziz izləyicilər, deyəcəklər ki, Maksud Mahmudov dinc dayanmırdı. Mən xalqımdan heç nəyi gizlətmirəm. Qoy bizim bu zavallı Azərbaycan xalqı görsün ki, bizim bu məmurlar, bizim bu iqtidara qulluq eləyən nazirlər, İcra başçıları, deputatlar, yenə də bir ikisindən uzaq cəm demirəm. Bu şərəfsizlər telekanalizasiya rəhbərləri nə oyunlardan çıxırlar? Bugünkü gün mənim danışığım, səhv eləmirəmsə, hamımız tanıyır. Xalq artisti, Xəzər TV-nin rəhbəri Murad Dadaşov. Maşallah. Sirindən sifətindən simpatişin oğlandı. Hə, Murad Dadaşov. Sən bura necə gəlib çıxdın, sənin gəl əmək fəaliyyətindən biraz danışın. Bəli, doğrudan da bir ara fəxrimiz idi. Səhv eləmirəmsə, Parniz Baku Moskvada qızıl mükafatı gətirdilər. Hamı sizlərlə fəxr elədi. Bəli, işlər üstə bir çoxları öz kişiliyini, öz mənliyini axıra kimi saxladı. Sağ olsunlar. Doğrudan da o vaxt Maslikenko idi, nə idi? Adını səhv deyirəm birdən. Doğrudan da Bəhrəm onun qabağında kuboka görə gözündən su axmağı, o bütün Azərbaycanda bir dalğa oldu. Yenə də fəxrimiz idi. Azərbaycana siz bir şey ki, erməninin belini yerə qoydunuz, o kuboku gətirdiniz. Nə oldu Murad Dadaşov? Belə birdən-birə dəyişdin. Nə baş verdi sənin həyatında ki, sən ildırım sürəti ilə qabağa getdin? Hə, Murad Dadaşov, mən bir-bir şəkillər göstərəcəm. Mən özüm səndə gülməli gəldi. Maşın şovda gedib şəkil çıxardırlar. İndi mən də şəkil danışacağım. Başlayaq, Murad Dadaşov. Sevinç Əliyeva. Diqqətlə bax, Murad Dadaşov. Sevinç Əliyeva. Tünzalə Mirzəyeva. Diqqətlə bax, Murad Dadaşov. Gülmar İsayeva. Tanış sifətlərdir Murad Dadaşov. Birdən səhv eləyərəm, ha. Solmaz Bagiyeva. Modellər. Hamısı qəşək gözəl qızlar. Qəşək gözəl bunların vücududur. Daxilindən Paparoza Murad Dadaşov. Gördün bu qızları? Bu qızlar bir sən kimdir? Bu qızlar həmin qızlardır ki, sənin vasitənlə məmurlara çıxırlar. Bu qızlar həmin qızlardır ki, sənin vasitənlə Türkiyədə böyük iş adamlarına çıxırlar. Bu qızlar həmin qızlardır ki, sənin Xəzər TV-zörün olub ikinci Piriton məmurlara bəhkədən qızları çıxardan bir telekanal. Birdən deyərsən, Maksud Mahmudov yalan deyir. Bu qızların bir rəfiqəsi, mən nömrəsini göstərməyəcəm, öz telefonundan deməyəcəm ki, yaxşıdır, Murad Dadaşı, icazə ver, baba şəkilləri də altdandı da, Muradik, bu o rəfiqə, hansı ki, sənə atqaz eləyəndən sonra, hələ biri qaldı burada, bunun şəkilini mən çıxarda bilmədim, biri də qalıb burada, Nərmin. Halbuki biri səndən atqaz eləyəndən sonra onu uzaqlaşdırmışsam telekanalından. Gəlin oxuyaq. Əzrəzlər. Murad Dadaşov və Mavini Toğrul Məmmədov. Totu. Bunlar. Maşın şov vaxtı aralarına gələn bəzi model qızları, böyük iş adamları, məmurlara pulmonatördən reklam eləyib onlara çıxardırdılar. Televiziya rəhbərlərinin biri Murad Dadaşovdan görüşüb və Murad Dadaşov ən çox vaxtıykən Nüşrafan Səfərov qayı. Birdən millət, ay qurban olaram sizə, birdən elə bilərsiniz, mən qoyub bu gün böyüdüm, birdən Muradik, elə bilərsən yalan deyirəm, qoyub elə oxu, mən biraz bu texnikadan zəifəm, bax.
Murad, səhv eləmirəmsə, Sevinç Əliyeva, Fırat Elvisoyun keçmiş arvadı, Nərgiz Murad Dadaşov və Mavini Toğrul Totu tanınmış adamlara, yuxarıdakilərə zakazdan qız çıxardırdı. Muradın zakazı ilə görüşülən qızların adları və şəkilləri bulardı. Ən çox vaxtı ikən qayı, Bakı şəhər qayısı Müşravana qızlar çıxardırdı. Yenə özləri bilərlər. Murad Dadaşov və görüşdükləri qızların hesabına qabağa doğru addımladı. Qızların adı Tünzalə Mirzəyeva və Səmra Hüseynova. Bu qızların bir çoxu Xəzər TV-də gedən verilişlərin kanallarına və bu qızların bir çoxu yayılan teleseriallarda çəkilən qızlardır. Ancaq Murad Dadaşovun rəhbərlik etdiyi qızların da şəkilini qoyublar Murad Dadaşov. Hə Murad Dadaşov, maraqlı deyə. Bu ordeni nəyə görə verdilər sənə Murad Dadaşov? Papa Rosa, 21-ci əsrin 2020-ci ilin Papa Rosası. Maksud Mahmudov birdən səhv deyərsə, Muradiyyə. Mən bir daha bu qızları göstərə bilərəm sənə. Solmaz Bagiyeva. Sən bilirsən ki, mən tarixəm. Gülmar İsayeva. Tünzalə Mirzəyeva. Elə maşın şovda deyə, bu qədər şey. Mən deyə başlarım. Murad öyrətdi nə mən maşın şovaya da. Tünzalə Mirzəyeva. Sevinç Əliyeva. Muradi, hayif o KVN-də gətirdiyin kuboka ki, doğrudan da bax fəxr elədi ki, KVN Bakılı olanları bizim başımızı yuxarı qaldırdılar. Kişisən, paparozalıq nədir başlamsan eləməyələ, tüpürüm o pula ki, o pulu sən evə aparırsan. Bu. Bunlara qız demək olmaz. Bunlara qız deyənin, bunların nə bilməyə, mən təqdir eləmirəm söhüşə. Bunlar qız sifətində döyürlər. Bunlar pula görə mənəviyyətini, şəxsiyyətini, papalarının papağını, o kino var ya, papağı qoyur ora, hansı kino, bəxt üzü, dünq, papaq düşdü, asır, papaq düşdü. Bunlar papalarının, qardaşlarının, nəslindəki kişilərin papaqlarını yerə soxanlardırlar. Murad Dadaşov, bəs sənə nə olub? Sən niyə görə Azərbaycan qızını pis yollara dartanlardan birisən. Maşın şovda çıxartdığın hoqqalardan yazıblar, Murad Dadaşov. Mən birdən elə bilərsəm bu şəkilləri, bax, baxın əzizləyicilər, Murad Dadaşov. Bax, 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 haqqında da bütün burada, o, bütün hamısını yazan adam göndərib ki, Muradik, bütün hamısında bir-bir, mən də oxusam ora gələ səhərə kimi vaxt geçsin. Ha, belə də kişi kimi pul qazalılar, deyir. Bir daha totu deyirsən, nə deyirsən, mavinin də var, toğrul. Əlbəttə ki, Murad Dadaşov, sən belə küçə qadınlarını, sən televiziya vasitəsi məmurlara satandan sonra, Türkiyə çıxardıb satandan sonra, əlbəttə ki, efri verəcəksən, Toylik aparacaq, Bayram Nurlu aparacaq, Samir Aldalar aparacaq, Murad Dadaşov. Əlbəttə ki, bunlar aparacaqlar. Sən idin Murad Dadaşov, məni ilk dəfə gədirdim, maksud cəmaatı alladıb, Xəzər TV-də bu partladı. Bunlar deyə partlanması, Papa Rosa. Azərbaycanda yaxşı yaşamaq üçün ya Mama Rosa olmalısan, ya Papa Rosa. Ondan sonra sənə oradan verəcəklər. Mən 2-ci Qarabağ döyüşündə oradan alan qardaşlarımızdan uzaq deyirəm. Murad Dadaşov, sənin harava yaraşırdı bu orden? Necə xalq artisti? Görün çatdasın Rəşid Behbutov. Görün çatdasın Nəsibə Zeynalova. Mama Rozalar, Papa Rozalar orden alırlar. Afaq Bəşir qızı. Uşaq bulu üçün sən durub deyirdin, hamı yaxşı dolanır. Mən səni təqdir eləməyəcəm, amma sən tanınmış artistin bir qızısan. Aralarında bu əxlaqları zəif olanlar, xanımların bir çoxu artistlər. Durub Azərbaycanın prezidenti İlham Əliyevə deyəndə ki, sağ olun, hamı yaxşı dolanır. Bir ay keçmədi, gəlinivi məktəb direktoru qoydular.
Niyə çıxıb demirsən Murad Dadaşova? Həmin Dadaşova, elə düz dedim, Dadaşovaya, Murada. Bəs televiziya, telekanal zətsanı Piritona döndərdin. Bax, Afaq Bəkir qızı, sən çıxıb bundan danışmalıydın. Sən çıxıb bu Azərbaycanın valikləri bunlardan danışmalıydın. Hansının ki, əgər mənə qarşı iddiası varsa, xahiş eləyirəm. Çıx niyə Hüseyin TV-yə, ya Pastev-yə, ya Maksudlan tətətətə canlı yayma. Mən bunları valla aranızdan hələ bir qız var. O danışıb ki, Murad Dadaşov dediyə adama mən çıxmadım. Məni televiziyadan kənarlaşdırdı. Muradik, maşın şovda çıxdı. Birindən iki şəkil çıxıb. Ona görə deyəcəm ki, baba bu qız səhv eləmirəmsə, çox üzr istəyirəm. Sevinç Əliyeva, oğlu şəklindən iki dənə göndəriblər mənə. O maşın şovda bundan iki, bunu nəyə çıxartdı? Ayıbdır, ayıb olsun sənə. Ayıb olsun. Doğrudan da TV-ində oğlan var idi ya, adı yadımdan çıxdı. Həmişə də radio ilə çıxırdı. Əziz qardaşlar, Azərbaycanı, Rusiyada Azərbaycanı başqa dövlətlərdə pisə adı yadımdan çıxdı. Evində meyidi taxıldı ya. Allah ona qəni qəni rəhmət eləsin. Allah soram, anar var, ona da rəhmət eləsin. Sən TV-nin paparozası, üz qarazısan. İndi başlayacaq bugündən bütün Xəzər televiziyasında məni pisləməyə. Murad, mən düzünü deyirəm, mən yalan demirəm. Bu valiklərin içindəki bir valik hamısını o mənə göndərib ki, Maksud Mahmudov, həqiqəti deyirsən, Muradın yeri oradır. Murad ora gələn yaxşı qızı, bəli, əlindən boşlanı tez alladır bir qabağı çəkəcəm, göndərir məmurların yanına. Kişi sən, kişi kimi pul qazanar. Ay, biz deyir, neyin İran partiyanı, verin mənə qırtiyanı. Dağlıların belə bir misalı var ya. Gedir həmin qır vurgilən, asfalt vurgilən yer, amma qeyrətin namusun olsun. Amma dağlarımızın içində Cəfər Cabbarımızın müşahir müşfiqlərimiz olub. Dağlarımızın içində elə, bax belə ol gilən. Murad Dadaşov. Ayıbdır. Azərbaycan qızı. Bəli, ayağı yüngül qızlar çoxdur. İndi ərindən ayrılır, dözmür bu. Bugünkü gün durum da pisdir çətinliyə. Biraz vidi fasonu var, istifadə edib. Bizim həcərlərimiz, bizim niqallarımız olub. Bizim bugünkü gün evlərdə elə analarımız, bacılarımız var ki, qurban olaram onların başının ağ tükünə. Qızlarımız var idi ki, 2-ci Qarabağ döyüşündə ərinin cənazəsini qabağda özü aparırdı. Murad Dadaşov, paparoza, mən nəyəsə səfəmsə, çıx, çıxım səndən danışım. Sağ olun, əzizləyicilər.